Gördüyünüz bu çay Lerik rayonu Çarit kənd arasında yerleşir. Möhteşem, sadece möhteşem. Ha? Gelip görmek lazımdır bunu. Burada balaca bir çay, gel böyük çayla burada birleşir. Burada da bir şəlalə var. Hardasa 6-7 mərtəbə hündürlüyündə olar. Azərbaycan müstəşəm, həqiqətən. Həm də olsun Allah, şükürlər olsun. Bu gözəllikləri vətənimizə bəxş edən Allah həm də olsun. Müstəşəm. Deyirəm də, səhvləri. Bayağı gələk çəkərdim.